Mən Nəcə oturan İsrat oğlum 1981-ci ildə Naftalan şəhərində doğulmuşam. 7 saylı orta məktəbdə təhsil almışam. Uşaq yaşlarından musiqiyə olan həvəsim, musiqiyə olan marağım artıq bəlli olurdu çünki istər ailədə də olsun, ətrafda da olsun. hiss edirdilər ki, artıq musiqiyə marağım var, musiqini sevirəm. Çünki uşaq yaşlardan başlamışam bu sənətə. Deyim. 93-cü, 94-cü illərdə. O zaman mənim 11-12 yaşım var idi. Və taley belə gətirdi ki, mən o zaman Uşaqlar Sarayı var idi ki, orada uşaqlar üçün öz istedadlarını göstərmək üçün orada musiqi ilə məşğul olurdular. Və mən ora getdim. Orda uşaq yaşlardan mahnılar oxumağa başladım. Və ordan da o artıq çox uzun illər keçirir o dövrdən indiyə qədər. Amma mən vokal musiqisinə marağım daha çox idi. Və o zamanlar da ordan da biraz çox çətindir o dövrlər idi. Çünki vokal təhsili çətindir, ala bilmirdi. Düzdür, o uşaq səsləri idi o zaman, çünki uşaq səslər müəyyən illərə qədər olur və ondan sonra bilirsən, buğamının səsi tenor, istər bariton, başqa bir hansı səfçidə olacağını. Və sonra mən ə, musiqi tək maqamla daxil oldum Musiqitekhnomundan. Kurdjuro loq ixtisasına qəbul oldum və orada bu təhsili aldım. Amma təbii ki mən musiqilə məhəbbətləndə orada imkan olduğu qədər məşğul olurdum. Vaxtı yoxsa kəmidir mümkün de. Belə ki mo dilrba Mambut Respublikasının 75 illik yubileyi keçirilirdi və mən orada oxuyurdum, orada oxudum. O zaman Ulu öndərimiz də o tədbirə gəlmişdi və orada mən ana mahnısı ifa etdim və bəyəndilər və belə oldu ki, bizi Bakı Musiqi Akademiyasına təhsil almaq üçün bizə o şansı yaratdılar, o şansı verdilər və doğrudan da bu müəllim üçün həyatımda ən önəmli illərdən istər bir həyatımda, istərsə də musiqi fəaliyyətimdə önəmli bir yeri var o cünün. O zaman doğrudan da, da vokal sahəsində öyrənmək bu çətin idi, çünki o müəllimlər, o pedoqoqlar yox idi. Amma burada məqsəd ə, əsasən bizim maqamına qayıdıb. Burada vokal musiqini, burada klassik musiqini ifaçılığı əlimizdən gəldiyi qədər inşaf elətdirmək önəmlidir bizim üçün və biz onun üçün oxuduqşu qayıdıb Maqsonda Vokal Musiqisini əlimizdən gələm nə varsa onları edək və gənclər üzə çıxsın, gənclər yetişsin bu sahədə. Təsnin dirilsən sonra təhsilə getdim 2003-cü ildə və sonra qayıtdıqdan sonra Maqson Dövlət Orkestrasında fəaliyyətimi davam elətdirdim. Bə, musiqi texnik komandas da dəstəklədim və oradan da bizim gənclər, yeni tələbələrimiz جالırdı vokal sahəsində. Bütün onlardan bir çoxları var ki, ha, demək olar, maqam musiqisindədirlər, ifalarıyla, sənətləri ilə doğrudan da öz sözlərini deyə bilirlər. dövlət harmoniyasında tədbirlərə, konsertlərdə iştirak edildik. Və bizim bir çox konsertlərimiz olub. Sizə Polşada, Moskvada, Türkiyədə, qardaş Türkiyədə, Türmənistanda və 2007-ci ildə mən Maqsusumut da Respublikasının əməkdar artisti adına layiq görüldüm. Və əlbəttə ki bu adlar, bu titullar bir musiqiçi üçün bir sənət adamı üçün çox önəmlidir çünki buna nəzər deyənlər stimul verir. Onun üçün daha bir həvəs yaradır. Biz o gənclərlə çalışırdıq ki, o uşaqlarla, artıq balaca uşaqlarla da biz məşğul olmağa başlamışıq. 2015-ci ildə mən Azərbaycan Respublikasının əməkdar artist adına layiq görüldüm. Və əlbəttə ki, bunlar bizim üçün əhəmilidir. Bizim üçün ən gözəl, yada qalan bir sənət olan üçün özəl, gözəl günlərdir. Və əlbəttə bu cür fəxrə edədlər bir daha qeyd edirəm ki, musiqiçi də, ifaçı da musiqi ilə maraqlı, diqqəti musiqiyə olan həvəsi daha da nüşaf elətdir, daha da həvəslə çalışır. məkan ifaçılığı bəzən bir ifaçılıq kimi asan görünə bilər amma sənətə daxil oluluqsa o şeyi öyrənməyə çalışdıqca və orda nə qədər çətinliklər olduğunu, nə qədər sirlər olduğunu bilirsiniz deməylər bitməz. Nəfəs qaydalarını düzgün almayanda bəzi musiqilərdə alınmır. İfaçılıqda o hiss olunur. Bilirsiz, bunlar hamısı bir yerdə olmalıdır. Çünki səs elə bir şeydir ki, bu Allahın birinci verdiyi bir şeydir. Birinci səsi olmaq əhəmiyyətlidir. Səs olduqdan sonra əlbəttə təhsil, o səsi üzərində işləməklə müəyyən maliyyətli uğurlar qazanmaq olur, amma əlbəttə ilk öncə Allahın verdiyi səs əhəmiyyətlidir hər bir müğənninin üçün. İllər burada rol oynayır. Bilirsiz, bu gün İcra etdiyiniz hansa bir əsəri, hansa bir mahnunu, musiqini olur ki, bir neçə ildən sonra fərqli ifa etmək istəyirsiniz. Çünki illər keçdikcə həm insanın duyğuları, düşüncələri də dəyişə bilər və o musiqiyə olan baxış da fərqli ola bilər bəzən. Mahnunu oxumaqdan əlavə o hissi də yaşamaq lazımdır. Tural e, gözəl insandır, gözəl dostdur. Mən Turalla deyərdim ki, dünyanın bir neçə ölkəsində gastrolo səfərlərində olmuşam. Necə deyirlər, insanlar səfərdə tanınır. Gözəl yol yoldaşı olan Tural Nəcəfov eyni zamanda gözəl e, vokalçıdır. Bilirsiniz, mən deyərdim ki, Tural Nəcəfovun e, səs diapazonunu belə bir söz var, demək ki, həm tenor, həm bariton qarışığı var. Buna bəzən baritonal tenor da deyirlər. Turalın baritonal tenor olan səsində həm dramatisizm, həm lirizm var. Demə Turalın ıı, oxuduğu mahnılarda mən deyirdim Cahangir Cahangirovun ıı, Ali gezə, Tofiq Quliyevin Qızıl üzük, Sənə də qalmaz, Tofiq Quliyevin yenə, Üzeyir Hacıbəyovun Əskərin aryası və digər gözəl mahnılar və aryalar səslənib. O o qədər məlahətli sənətçidir ki, Onun səsinə qulaq asanda, hətta biz sənət adamları belə tamaşaçılardan fərqli olaraq biz o sənətin içində olan adamlar kimi özümüz də yanı yəni, o gözəl səsə valih oluruq. Biz eyni zamanda Azərbaycan Dövlət Universitetində, eee, İncəsənət Fakültəsinin Orkestr Əllətləri və Dirijorluq Kafedrasının e, müəllimləriyik. Tural Nazarovun biz eyni zamanda həm səhnə fəaliyyətində, həm də pedaqoji həyatımızda e, həyatımda birlikdə çalışırıq. səgə mənim albadtaki həyatımda ən önəmli bir yeri tutur musiqini çox sevirəm bilirsiniz bilən bəz zamanlar bir müddət olur məşğul olmamaq kimi insan bir anlıq elə bil düşünürsən ki hər şeydən uzaqlaşıbdı ta artıq bitib məsəl şey. daima məşğul olmaq lazımdır musiqininla Tural haqqında danışmaq mənə olduqca xoşdur. Niyə? Çünki Tural tək Naftxivanın deyil, Azərbaycanın ən məlahətli, ən dirək, səsən maliç olan müğənnilərindəndir. Tural demək olar ki, onun yaradıcılıq yolu mənim gözümün qarşısında keçib. Uşaqlıq vaxtından, səhnədə təhsil illərindən sonra qayıtdı Naftxivanda. Bu fikri Bu haqqında söylənən fikirləri təkmən yox. Bakıdan gələn mursiqi qonaqlarımız, böyük sənətçilər də söyləyirlər. Yəqin ki, hamınız eşitmisiniz Turalın ifasında Müslüm Məqamayevin Azərbaycan mahnısı. Buna mahnı yox, böyük sənət əsəri demək olardı. Baxmayaraq ki, bu əsər orijinal bariton səsi üçün yazılıb, lakin Tural bu əsəri müəllifdən sonra ən güclü ifaçısı sayılır.

yaşlardan bizim ən çox sevdiyimiz vokal ifaçıları olub ki, ən çox qulaq asdığımız Rəşid Bey, Pulov, Şövket Ələsgərlıbova. Bunlara birbaşa da çox qulaq asmışıq. Çünki bu milliliyi, milli vokalı bü növrəsini qoymuşlar. Çünki bilirsiniz ki, vokal musiqi isə Avropada yaranmış bir sənətdir. Bu gün Rəşid Bey, Pulov kimi müğənnilər onu bu səs quruluşunu götürüb deyək ki milliləşdirib artıq milli vokal janrını yaradıblar. Bu gün də Bakıda həm milli vokal janrı təhsili var, həm klassik vokal. Çünki burada bir ayrı-ayrı ifaçılıq qabiliyyətləri var. Çünki milli vokalda deyək müəyyən boğazda nələrsə etmək olarsa, amma klassik vokalda onlara icazə verilmir. Əlbəttə ki, Avropa musiqisində də Çox dinlədiyimiz klassik ifaçılar. Pavarotto olsun, bir çoxları var. Çünki amma e, Azərbaycan milli vokalında ən çox sevdiyimiz Rəşid Bey Qulov, Ləna Aslımov, Şəhkət Ələkbəyov, dahi bülbül. Bunlardan bu gün də biz e, baxıb dinləyirik və doğrudan da nə qədər böyük ifaçılar olduqlarını, indiyimdə hələ nə qədər böyük ifaçı olduqlarını dərk edirik dan yəni, ham görə mərimizdən də var burdakı Samir Cəfərov demək olar. Bir səsləri var ki, bu gün artıq öz sözlərini deyib. Bu gün Tofiq Quliyev musiqiləri, Rafo Həjiyev musiqiləri, Cancır-cancır musiqiləri o qədər gözəldir ki, vallahi bunu mən bir-birindən heç baxmaqla ayıra bilmirəm. Məşəl kimi Sema temiz Uğurlu nurlu taleyimiz Uğurlu nurlu taleyimiz Meşel kimin, Yanar yürek, yanar yürek Yanar yürek <laughs> Müzik İnce sene sahesi Yaratıcı sahedi Yani burada bayağı olmaz çünki hər il keçdikcə insan yeni bir nəsə ifasında əlavələr etmək istəyir. Onun üçün də həmişə çalışmaq lazımdır, həmişə öz üzərində çalışma. Çünki ifaçılıqda məhz bunu tələb eləyir. Mən də çalışıram ki vokal sahəsində öz səhnəmdə bilirsiniz, daha da mə yaxşı mahnılar, gözəl musiqilər ifa edim və onları necə deyirlər, tamaşaçılara təqdim edim. Varlaq varla çi şəgilənir ana turpan sabahlara yol açacaq məşəl kimi məşəl kimi Hors of Bu gün Tural Məhəmməd haqqında danışmaq mənim üçün bir fəxrdir. Həqiqətən də Tural Naxçıvanın salifəs seçilən bəğənlərindən biridir. Turalla mənim dostluğum, yoldaşlığım, sənət yoldaşlığım 2000-ci illərdən başlayır. Həqiqətən də bu illər ərzində biz bir çox səhnələri paylaşmışıq. Bir sıra konsertlərdə olmuşuq. Tural Məhəmmədin ifasında olan mahnılar həqiqətən də tamaşaçıların ürəyinə toxuyur. Çünki onun ifa etdiyi mahnılar hər zaman lirikliyi ilə gözəlliyi ilə, melodikliyi ilə fərqlənir. Musiqiçi üçün tamaşaçı alqışı çox əhəmilidir. Çünki bilirsiniz, onun mükafatıdır. Səhnə elə bir şeydir. Səhnəyə hər dəfə çıxdıqca da yenə bir həyəcan olur, yenə bir o stress keçirir insan. Bu, düşünürəm ki, heç bir zaman bir müğənninin, bir incə sənət adamı üçün o bitmir. Hər dəfə səhnəyə çıxanda bir məsuliyyət Sədin adam oxunan ifanı mükəmməlləşdirmək lazımdır məndə düşünürəm. Yəni qısa bir əsər oxuyub amma onun mükəmməl tamaşaçıya çatdırmaq lazımdır olması. Elə gəlsin, elə getsin. Elə gəlsin, elə gəlsin elə canı qənsalmışam Tural çox gözəl insan, gözəl ürəyin malik. O hətta sənətində də yansıyır. Gözəl sənatkar. Turalla demək olar ki, bizim yoldaşlığımız, dostluğumuz ta uşaq vaxtından indiyə qədər davam edir. Turalın e, demək olar, çox gözəl təmiri səsi var. Gözəl e, sənəti var, gözəl qabiliyyəti var. Çox tədbirlərdə iştirak eləmişik. E, e, hardasa 20 ildən çoxdur. Bir yerdə bu e, dövlət tədbirlərində, pastoral səfərlərində Türkiyədə, Moskvada, Dökmənistanda Türk gözəl tədbirlərdə iştirak eləmişik. Orada da öz sənətini nümayiş etdirib və hər kəs görüb ki, Tura gözəl sənətkardır. Gözəl səsi var. Mən Turala öz dostum kimi, qardaşım kimi. Gələcək sənətində, həyatında mən ona uğurlar arzulayıram. Uğurları inşallah bol olsun. Yar gəlimdə toz olmaması. Küçələrə su səpmişəm. Yar gə Toz olmasın yar gələndə toz olmasın Təbii ki bir musiqiçi üçün onun gələcək planları bitmir. Çünki bilirsiniz musiqiçi, müğənninin üçün önəmli olan səhnədir. Əlbəttə ki, biz çalışmalıyıq ki, öz musiqimizlə, öz yeni ifalarımızla, istər məqsəmanımızla, istər Azərbaycanın hansı bölgələrdə olsa, orada məqsəmamızı laiqcə təmsil edə bilməyə kimdəm bunçun çalışacağam. O mənə xətnə rəmeni Turalın səsinə dünyanın hər yerində böyük konsert salonlarında dinləyək, çünki o buna layiqdir. Tural müəllimə yaradıcı həyatında uğurlar arzulayıram. O çox gözəl vokalçı, gözəl insan, gözəl pedaqoq. Ona ancaq sənət uğurları, can sağlığı arzulayıram. Mənə dəlis verin isini gözlerine karışan belke Tapım sularında gözyaşlarımı Orada talimle bağışan belke Seher açılan Şunda islanım bir az, kederli bakışla ona bak. Gözleyi. Men Deniz İzmirim, o den ha galı. O meni astarır, meni gözleyir. Gidirem denizen, deniz meni midir? O deniz gözlerin seni gözleyir.